Dəyərli vətənlər, hörmətli Diktator TV izləyiciləri, bu gün sizə nədən danışacağam? Həm Mehriban Əliyevanı, həm də Leylə Əliyeva ilə yatan prezidentin axranası var. Bəlkə eşitmişsiniz. Sarşa. Bax, onun haqqında danışacağam. Bax, bu şəkildə gördüyünüz bax bu axrana. Bəlkə bir çoxlarınız tanırsınız Sarşa. Həmin o Sarşa haqqında sizə bir neçə məlumat verəcəm. Deməli, Mehriban Əliyevan Əliyevlər ailəsinin Heydər Əliyevdən qalma axranasıdır. Deməli, onu Gürcüstan prezidenti Şvarnadze Heydər Əliyevə pay vermişdi o mühafizəsini. Sarşanın kəsdiyi başı Azərbaycanda sorğu sualı yoxdur. İstədiyi restoranı yeyib, içir, restoranı bağlatdırır. İstədiyi malları xaricdən havayı gömrükdən keçirir, Azərbaycana gətirir. İlham Əliyevə sadiq mühafizəsidir. Leylə Əliyevanı da, Mehriban Əliyevanı da qayırıbdır dəfələrlə. Deməli, Yasamalda yolu keçən iki kasıb qızı X5 ilə vurub, öldürüb. Heç bir polis yaxın gəlmədi. Dedim, axı, onun kəsdiyi başa soru sualı yoxdur. Meydi skoru götürüb apardı. Buna başqa X5 gətirdilər, sürüb getdi. Multimilyonerdir. Avropada, Rusiyada, hər yerdə villaları, obyektləri var. İstədiyi xanımı gətirib zorluyur. Heç kəs qarışmır bunun işinə. Deməli, bunun əlində gəzdirdiyi o balaca şəkildə də bax görürsünüz. Həmin bu çantada, çantanın deməli içində nə var? İçində granat İzraelski avtomatlar var balaca, tapança avtomatlar var. Dəfələrlə Bakıda 5-6 qızla gəlib kefli restoranda restoran sahibini qaçıb qabağına deyib, hamını qov, bağla restoranına pulunu, polnu muzika qoyur. Restorandan hamını çıxarıb deyib, içib qızla, sonra qızları saunaya götürüb, oradan da bağlatdırıb hər gün. Deməli, professional mühafizəsi dəfələrlə Bakıda polis rəislərini döyüb, arvadlarını qayırıbdır. Heç nə edə bilmirlər buna. Görürsünüz, həm Mehriban Əliyevanın, həm Leylə Əliyevanı qayıran bəlkə də yeganə mühafizəsidir bu Saşa. Öz başınalığı var, iki dənə kasımın balasını öldürüb və kəsdiyi başa sorğu sualı yoxdur. Çünki bu Əliyevlərin mühafizəsidir. Bəyənin paylaşın.